bize deyin. Bu işler görəndə necə hiss edirsiniz özünüzü? Pulunuzun ələ gətirirsiniz zəhmətlə, çalışırsınız. Çox adamları pulları gəlirlə səyahətdə, gəzməkdə, Avropada, o yüzdə bu yüzdə xərcləyirlər. Siz onu belə xərcləyirsiniz. Bunun ləzzəti nədir? Mən istəyirəm bu nöqtəni ərz edeyim ki, bu mübarək aydayıq, oruc aydayıq. Orucun hikmətlərindən birisi budur ki, biz bu yoxsulların, acıların dərdlərini hiss eləmək. Cenab-ı Allah bizə aclıq verməkdən bir mənfəət aparmır. Bir hikməti oruçluq budur ki, acıların, yoxsulların da dərdlərini anlayaq biz. O pul ki qazanırıq, bu dünya fanidir. Şair deyib ki, dünya yalan dünyadır. Bəli. Süleymandan nuhdan qalan dünyadır. Bəli. Hər kimsi hər nə verir, alıbdır. Əflatundan bir quru ad qalıbdır. Peyğəmbər Efendimizin zamanında, bəli. Peyğəmbər Efendimizin zamanında bir böyük zəncin öldü, bir dənə ambar ondan xurma qalmışdı. Vaxtımız yoxdur, cənab Acəli. Buyurdular ki, əgər öz diri zamanında bu bir dənə xurmanı versəydi, ona hamısından xeyir deyil. Hamısından xeyir deyil. Çox təşəkkür edirəm, cənab Acəli. Proqramımız sona çatmaq üzrədir, minnətdaram. Amma vaxt olmadı artıq söhbətlərinizdən istəyir.